İyulun 3-də və 10-da Gəncədə törədilmiş cinayət aktları dövlətçiliyə qarşı törədilmiş cinayətlərdir. Bu sözləri Prezident İlham Əliyev hüquq mühafizə orqanları rəhbərlərinin iştirakı ilə keçirilən iclasda bildirib. Dövlət başçısı xatırladıb ki, iki polis əməkdaşı şəhid olub, Gəncə şəhər icra hakimiyyətinin başçısı isə yaralanıb. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılara Allah şəfa versin. Bu cinayəti törədən terrorçu qruplaşma Azərbaycanda sabitliyi pozmamışdır. Cəmiyyətimizi qorxutmaq üçün bu qanlı terror aktları törədilib. Bu terror aktları dini şüarlar altında törədilib. Bu özlüyündə İslam dininə qarşı ən böyük cinayətdir. İslam sülh mərhəmət dinidir. Azərbaycan İslam mədəniyyətini dünyada ən çox təbliğ edən ölkələrdən biridir. Keçən il Azərbaycanda İslam həmrəyliyi il elan edilib. Prezident qeyd edib ki, Azərbaycanda dövlət vəsaiti hesabına tarixi, dini abidələr bərpa olunub. Onun sözlərinə görə bu cinayətkarlar müsəlman deyillər. Stat, bu cinayətlər cavabsız qalmır. Cinayətkarlar və onların arxasında dayananlar öz məkilli niyyətlərinə çata bilməyəcəklər. Bütün Azərbaycan xalqı bu qanlı cinayəti birmənalı olaraq pislədi. Bu cinayəti törədənlərə öz nifrətini ifadə etdi. Azərbaycan dövləti də öz üzərinə düşən vəzifələri şərəflə yerinə yetirir. Cinayətkar dəstə zərərsizləşdirilib. Bu cinayətdə iştirakı olanların hamısı məsuliyyətə cəlb olunacaq. Hüquq mühafizə orqanları qarşısında bu vəzifə qoyulub.